Bismillahirrahmanirrahim. Salam əziz tələbələr. İslam əxlaqı dərsindəyik. Yadımızdadırsa keçən dərsimizdə biz artıq fəzilət və rəzalətlərə keçid aldıq. İlk öncə ixlasdan danışdıq və niyə ixlas bəhsinə girdiyimizdən danışdıq. Bir az da təkrar edeyim. Dedik ki, ixlasdan başlamaq yaxşıdır. O cəhətdən ki, insan ixlasa əməl etsə, İxlas insanın qəlbində bir nuraniyyət, səfa, səmimiyyət yaradar ki, insan həm Rəbbinə yaxınlaşar və elə bunun sayəsində də ümumiyyətlə o proseduru dedik. Digər fəzilətli əməllər insana tərəf gələrlər, yəni insan nəfsində cəmləşərlər. Digər fəzilətlər, yəni insanın ruhu, nəfsi, ruhiyyəsi o qədər nurani olur ki, artıq insan o bir mənada özünü ali insani ruhiyyədə hiss edir. Ona görə də ixlasa əməl etmək çox zəruridir. İnsan ümumiyyətlə ixlaslı olmalıdır. Biz bugün hədis və ayələrə də toxunacağıq ki, nə üçün bizə deyilib ki, ixlaslı olun. Ki, ixlaslı olmamağın da pis tərəflərindən danışacaq ki, ixlaslı olmamağın hansı mənfi tərəfləri var. Və keçən dərsimizdə isə ümumiyyətlə ixlaslı olmağın zərurətindən danışdıq və ixlaslı olmağın xeyirlərindən danışdıq. Ki, mən bir də o mövzulara girmək istəmirəm. Ki, o mövzulara keçən dərs necə lazımdırsa biz işarə eləmişdik. Amma burasını deyim ki, bir dəfə də yada salmaq kimi deyək ki, dedik ki, ixlasa əməl etdikdə insanda bir ruhunda bir paçlaşma, saflaşma baş verir ki, o aləmlərin Allahına cəzb olunur. Daha doğrusu, o paçlanmış ruh cəzb olunmağa layiq olan kamalın, çünki Allah kamilliklər sahibidir. Həmin o kamala sahib olan bir varlığa insan cəzb olunur. Görür ki, ondakı o həqiqətləri müşahidə edir. Əlbəttə, əqlən yox, qəlbən. Artıq insan qəlb-ruh arındıqca, çirkinliklərdən, rəzalətlərdən arındıqca, dediyimiz kimi, həmin o qəlbin üzərini örtən maniyələr, həmin o hicablar aradan getdikcə, Allah insanda təcəlla edir. Aləmlərin Allahını insan həqiqətinə varır. Onun sifətləri insanda təcəlli edir. Quran Sibğatullah deyir, yəni Allah rənginə boyanır. Belə insanlar Allah rənginə boyanır. Demişdi ki, onun nəhayəti budur ki, tamam aradan gedir və insan Allaha qovuşur. Ruhan Allaha qovuşur. Bu fəna fillah məqamıdır. Allahda fani olmaq məqamı, fəna olmaq məqamıdır. Və amma ora çatana qədər, o axırıncı məqamdır, ora çatana qədər də insan müəyyən qədər, nə qədər ixlasa sahibdirsə, nə qədər əməllərində ixlas edibsə, o qədəricə onun nuraniyyəti var idi, o qədəricə cazibəsi vardı və Allahın o nuru onun qəlbinə o qədəricə təcəlla edir. Yəni, insan bunlara ixlasa əməl etdikcə özündə həmin o dəyişikliyi müşahidə edir və özü də görür ki, mən yaxşılıqlara, ali insani dəyərlərə, mənəviyyətə doğru məndə meyillənmə vardır. Artıq bir mənada dərəciyə uyğun olaraq, aşağıdan yuxarıya dərəcələrə uyğun olaraq məndə artıq daxildən bir meyillənmə vardı. Nəinki özüm özümə əmr edirəm müəyyən məsələləri, yaxşılıq etmək, xidmət etmək, nə bilim ibadət etmək, Allahı zikr etmək, yad etmək və bu kimi şeylər. Artıq insan hiss edir ki, məndə bir daxili meyillənmə vardı. Niyə? Həmin o ixlasın sayəsində ruhun təkamülünün sayəsində olan o təsirlərdir bunlar təbii ki. Bax, ixlasdan belə danışmışdıq. Ondan sonra dedik ki, ixlası düzəlməsi üçün zəruri şərtlərdən biri də budur ki, insan riyadan
arınmalıdır. Riya nə idi? Riya ixlasın müqabilində duran həmin o rəzalətdir. Riyada nə baş verir? Riya əməlləri Allahdan başqa niyyətlə etmək deməkdir. Riya özünü göstərməkdir. Yəni, indi biz bugünkü dərsdə onu izah eləməyə çalışacaq ki, insan özünü Allaha göstərməlidir. Yəni, yeganə özünü göstərəcəyimiz kəs, yəni yeganə ilah aləmlərin Allahıdır. Yeganə insanın yaşam stimulu, yaşam hədəfi aləmlərin Allahı olmalıdır. İnsan başqa şeyə diqqət yetirərsə, bu ixlassızlıqdır və bu riyakarlıqdır. Əlbəttə onun bir qolu da riyakarlıqdır ki, biz indi riyakarlıqdan danışacaq. Riya nədir? Riyanı tanıyıb, bilib, aradan aparandan sonra bizim ixlasımız daha da kamilləşəcək, bizim ixlasımız daha da keyfiyyətli olacaq və biz ixlasa daha da daha yaxşı çatmış olacaq. Riya nədir? Mən yavaş-yavaş keçid alım riya bölməmizə. Riyanı əxlaq alimlər belə deyirlər. Deyirlər ki, riya insanlar arasında hörmət, etibar qazanmaq məqsədi ilə yaxşı və bəyənilən işlər görməkdir. İnsanlar arasında hörmət, etibar qazanmaq məqsədi ilə yaxşı və bəyənilən işlər görməkdir və yaxud da özünü belə görür kimi, belə insan kimi aparmaqdır. Yəni, əslində eləmir, o qədər də yaxşı işlər görmür, bəyənilən işlər görmür, amma özünü belə göstərir. Bax, buna riyakarlıq deyilir. Riyakarlıq həmin bizim dilimizdə də işlənir, həm də özünü göstərmə anlamındadır. Bəzən ikiyüzlülük kimi də demək olar, amma ən əsas riya özünü göstərmə deməkdir. İnsan nə üçün özünü göstərir? Keçən dərsimizdə əlaqəli idi deyə biraz danışdı. Amma bugün dərsimizin özüdür deyə gərək bu mövzuya daha geniş varid olaq. İnsan dediyimiz kimi onun bir yaşam instinkti vardır. Ki həmin o şəhvət qüvvəsidir, o sistemdir. O yaşama meyillidir. Yəni insanı yaşama sürüklüyür. İnsan da yaşaması üçün, bu həyatda qalması üçün özünü göstərməyə bir mənada möhtacdır. Həm maddi xeyirlər üçün, mən bunu izah edeyim biraz, həm insan maddi xeyirlər üçün özünü göstərməyə möhtac olur. Yəni yaşam onun maddi cəhətdən inkişafı üçün özünü göstərməyi bir mənada onu sürüklüyür. Həmin o sistem, həmin o ağla aid olmayan sistemdir də təhrik edici qüvvədir. Yaşam sistemi ki, həmin o şəhvət qüvvə sistemi. Həm də insanın mənən ayaqda qalmağı üçün o nəzərdə tutulub. Yəni, insan özünü göstərir nə üçün? Dəyər əldə eləmək üçün. Ya özünü göstərir kimlərinsə yanında hansısa bir məqam mənsəb sahibi olub, nəsə bir maddi xeyirlər ələ gətirmək üçün, vəzifəsinin artması üçün və yaxud da hansısa bir vəzifəyə sahiblənmək üçün və yaxud da məsələn məvacibinin çoxalması üçün və yaxud da hansısa bir xeyirə çatmaq, ailə qurmaq üçün özünü o xanımın qohumlarına göstərməsi, nə bilim, sevilmə və s. və ilaxır maddi xeyirləri ələ gətirmək üçün eyni zamanda mənəvi cəhət mənəvi cəhətdən də xeyirlər, məsələn, onun ayaqda qalması üçün. Ümumiyyətlə, insanın bir mənada mənəvi cəhətdən, mənən ayaqda qalması üçün onun özündə bir dəyərlilik hiss eləməlidir insan. Əgər bir insan özünü dəyərli bilməsə, o heç bir vəclə ayaqda qala bilməz. Onun yaşayışı, bir insan dəyərli olmasa, ümumiyyətlə ona dəyər verilməsə və nəticədə insan özünü dəyərsiz görsə, bu insanın yaşamı insani yaşam deyil, o heyvani bir yaşam yaşayar. O ancaq həyatını başa vurar, həyatını yola verər. O heç bir, belə bir insandan istənilən iş baş verə bilər. Çünki onun artıq şəxsiyyəti aradan gedir, dəyəri olmur. Ona görə də Allah mütəala insanı belə bir biçimdə yaradıb ki, o özü özünə dəyər axtarmaq istəyir, dəyər vermək istəyir. Dəyərin bir mənada arxası icadı. Dəyər cəhətindən
bir mənədə insan sürünür, acgözdür. Niyə? Çünki alimlərin Allahı onda şəhvət sistemi qoyub, o insanı bax, buna sürüklüyür ki, insan ayaqda qalsın. İnsan ayaqda qalmalıdır və ali insani dəyərləri bunun sayəsində ələ gətirəcək. İnsan ona görə bəzi pis işlərə tərəf getmir ki, onun barəsində pis sözlər deyilər və onun şəxsiyyəti aradan gedər və o öz dəyərini itirər. Və insan tərif arxasıcadır, insan əhsən arxasıcadır, insan onu dəyərli tutsunlar, dəyərli bilsinlər, mühüm bilsinin arxasıcadır. Niyə? Ona görə ki, onun buna ehtiyacı vardı və o ayaqda qalması üçün həyatda yaşam stimuludur bu. Aləmlərin Allaha bax belə bir insanda möcüzəvi bir sistem qurub. Ancaq biz gəlib deyəcəyik, sonradan gəlib deyəcəyik ki, bunu neynəmək lazımdır? Bunu aləmlərin Allahına yönləndirmək lazımdır ki, həqiqi dəyər verən aləmlərin Allahdır. Amma ora girməmişdən əvvəl müəyyən məsələləri deməyi burada məsləhət bilirəm. Riya edən insan, ümumiyyətlə riyanın təzahürləri adətən iki cür olur. Biri xaricdə görsənən təzahürləri, biri isə daxildəki təzahürlər. Xaricdə görsənən təzahürlər, yəni biz belə insanlarla rastlaşır. Görür ki, bu insan özünü çox göstərir. Hər şeyini açır, danışır, birinin üstünə də beşini qoyur, başlayır danışmağa. Olduğu kimi, ya elədiklərini olduğu kimi deyir və yaxud da elədiklərindən də artığını şişirdərək danışır. Niyə? Ya hansısa maddi onun marağı vardır, ya da bu insan bəzən natamamlıq cəhətindən möhtacdır buna. Yəni bu insana bir bu insanın böyüməsində, düşdüyü şəraitdə, mühitdə, bilmirəm, ailəsində, bilmirəm, böyüdüyü dostlarının, yəni və s. və ilaxır şəraitdə bu insan natamamlıq kompleksi yaşayıb. Yəni bunu ya özü doğrudan bacarıqsız olub, heç vaxt əhsənə filana layiq olmayıb, ya da ki, elə bir mühit olub ki, buna çox da dəyər verməyiblər və s. və ilaxır adətən belə insanlar zahirdə çox riyakarlıq eləyərlər və hətta o qədər eləyərlər, görərsən, insanlar ikrah hissi duyarlar belə insanlardan ki, çox özünü göstərir, özünü çox reklam edir, özünü bəzən lazımsız özünü şişirdir, yeri gəldi, gəlmədi özündən danışır, hər bir şeyində riya eləyir. Hətta dini ritualları yerinə yetirərkən, namazda, dini ibadətlərində, əməllərində özündən bir cür danışır ki, mən filan ibadəti belələdim, mən neçə dəfə Kərbəlaya getmişəm, mən neçə dəfə həccə getmişəm. Bu kimi şeyləri çox gündəmə gətirir. Bax, bu xaricdə olan riyadır ki, bunun özünün də dərəcələri vardır. Elə insanlar var ki, xaricdə həmin o riyakarlığı az göstərər, elə insanlar var çox şiddətli göstərər və orta göstərər və s. və ilə. Təbii ki, bunların da dərəcələri vardır. Bir də daxildə olan riya. Ki, bəzi insanlar daxildən riyakarlıq keçir ürəyindən, elə hey əməllərinin, elədiyi gördükləri işlərin aşkara çıxmasını arzulayarlar, istəyərlər, cəhd eləyərlər. Ancaq nisbətən səviyyəli insandılar deyə, nisbətən alicənabdılar deyə və yaxud da özlərinə sığışdırmırlar deyə özləri eləməzlər bunu. Elə istəyirlər ki, dolayısı yollarla şərait yaradarlar, filan eləyərlər, dolayısı yollarla bu şey baş versin. Niyə? Çünki riyakarlıq çox özünü göstərmə, özü bir mənada pis görsənir deyə bu adamlar çox da özünü göstərməyə özlərinə xəç çəkirlər. Çünki özlərinə bir izzətləri vardı, o izzətlərini riyakarlıqla aradan aparmaq istəmirlər. Nisbətən özlərini saxlayarlar, nisbətən özlərinə xətt çəkərlər. Bəzən də elə olur ki, bax, bunların xaricdə, yəni zahirdə, formadakı riyakarlıqları az olur, bəzən də ki, heç demək olar olmur, özlərini saxlayırlar olmur. Bəzən də hansısa don giyindirilmiş şəkildə onu ifadə, yəni onu bir üzə verirlər. Məsələn, deyirlər ki, mən məcbur idim bunu deməyə, məcbur idim bu şeyləri sadalamağa, məcbur idim bu işimin üstünün açılmasına, hansısa bir belə və yaxud da dolayısı yollarla buna çalışır. Amma belə insanlar azdır. Yəni,
az da olsa bildirirler. Çünkü onların daxilinde bu vardır. Başka bir grup insanlar isə riyakarlıqları daxildə, zahirdə ki, bəlkə də azdır, amma daxildə də nisbətən səngimiş formadadır. Bunlar hansı insanlardırlar? Bunlar həyatlarında uğurlu olan insanlardırlar. Bunlar həm ailədə kiçik vaxtlarından, kiçik yaşlarından, həm cəmiyyətdə, elə bir mühitlərdə olublar, həm özlərinin uğurları sayəsində elə hey bunlara dəyər verilib, elə hey bunlara əhsən deyilib, elə hey bunlar təriflənib və indi də yetərincə uğurları var. Bunlar da yaşlarının bir yaxşı vaxtlarına çatıblar. Yetərincə uğurları var. Yetərincə belə deyək, dəyərli insanlar yanında hörmətləri vardı, tərifləri vardı. Yaxşı sferalarda onlara yaxşı ehtiramlar olunur. Bir mənada onlar belə deyək, dəyərin artıq acgözü deyillər. Yəni natamamlıqları yoxdur. O cəhətdən belə insanlar da daxilən olsun. İndi xaricdə ki çox az eləyərlər və yaxud da eləməzlər, amma daxilən də artıq özlərini göstərməyə meyilli deyillər. Çünki insanın ayaqda durması üçün dəyər cəhətindən bir yerə qədər bəsləri olub, yəni gözləri doyub. Məsələn, onların kitabları vardı ki, insanlar o kitabları oxuyurlar, universitetlərdə tədris olunur. Ya hansısa bir həkimdir ki, onun tələbələri vardı, hansısa bir mütəxəssisdir filan sahədə. Nə bilim, ya bir imkanlı insandır, tanınmış insandır, tanınmış yazıçıdır və s. və ilaxır. Yəni, bu cəhətlərdən o qədər də çox da ehtiyacı yoxdur. Amma bunda da riya tamam aradan gedibmi? Deyəcək ki, yox, tamam aradan getməyib. Yəni, indi elə bir uğurunun elə bir anında yerindədir ki, artıq onun üçün çox da mühüm deyil. Yəni, özünü göstərmək və öz uğurlarının gündəmdə olması. Ancaq bu insan özündən daha dəyərli bir belə deyək, kəs görsə, çünki insan dəyərə qarşı dini terminlə desə fəqirdir, dəyərə qarşı möhtacdır. İnsan bu biçimdə yaradılır. Bir mənada da nöqsan deyil bu. Dəyərə qarşı nöqsandır, dəyərə qarşı möhtacdır deyə o bir mənada elə bir kəslər ola bilər ki, artıq onların varlığına yenə də onların yatmış hissləri oyana bilər, yenə də onlar özlərini göstərmək istəyə bilər, hətta onu zahirə də yansıtarlar, zahir olmasa da daxildən bu hisslər oyanar, elə hey özünü o kəslərə göstərmək istəyir. Xüsusən öz karyeralar və öz uğurları ilə adekvat təşkil edənlər arasında. Məsələn, tutaq ki, şairdirsə, bir şeir əhlinin, söz sənət əhlinin, daha mahir bir söz sənət əhlinin yanında istəyər ki, bir dəfə də filan şeirin ya filan bir məharəti gündəmə gəlsin. Amma adi insanlar arasında onu heç vaxt da eləməzdi, fikirləşməzdi. Çünki bir yerə qədər artıq onun natamamlığı aradan gedib, onun nəfsi doyub bu cəhətdən. Amma məsələn, siz təsəvvür edin, bir insandır mənəviyyət cəhətindən gözü doymuş insan, amma bir gün Peyğəmbər gəlsə, özünü ona göstərməyə çalışar. Bir gün filan bir arif olsa, bax, bunun kimi ya bir idmançını düşünün və s. və ilaxır. Siz, mən dedikcə, siz bunlara diqqət edin, özünüz də bunların əqli cəhətdən də fərqinə vara biləcəksiniz ki, yəni insan daha dəyərli bir kəs görsə, onun o yatmış hissləri oyanmış olacaq. Çünki bu insanın, yəni insan bu biçimdə yaradılır. Bəs yaxşı, riyakarlıq onda haçan aradan gedir? Bəs yaxşı, necə eləmək lazımdır riyakarlıq aradan geçsin? Dinin sözü budur və bəzi alimlər bunu bu nəzərin arxasındadırlar ki, ümumiyyətlə riyakarlıq aradan getmir. İnsanın həqiqi yaradılış biçimi budur deyə riyakarlıq aradan getmir. İnsan heç vaxt olmur ki, özünü göstərmək. Çünki insanın ayaqda durma stimuludur. Özünü göstərmək, dəyərli olduğunu anlamaq, dəyər verilməsini gözləmək insanın bir yaradılış formasıdır, yaradılış biçimidir. Buna görə insan heç vaxt bu aradan getmir və
Alimlerin Allah'ı din vasitəsilə insana həqiqi dəyər verəni göstərir. Allah'ı ilah olarak təqdim edir. Buyurur ki, Allah'dan başqa sənə layiqli dəyər verən, daha çox dəyər verən, daha üstün dəyər verən kəs tapa bilməzsən. İnsan deməli riyanı özünü göstərməyi aradan aparmır, əksinə onu yönləndirir. Həqiqi tərəfə yönləndirir. Düz istiqamətə yönləndirir. Və nəticədə Allahın dəyərini anlayandan sonra, Allahın əhsənin, Allahın tərifin, Allahın dəyərini qəbul edəndən sonra bu insanın Allahdan başqa heç kəsdən artıq gözləntisi olmur. Ona görə də heç bir bəşər onun üçün mühüm olmur. Ona görə də özünü göstərmək məsələsi, biçimi artıq burada bir mənada insan Allahdan başqa kəslərdə özünü heç bir təzahür elətdirə bilmir. Niyə? Çünki artıq o necə lazımdırsa o dəyəri alır. O yaradılış biçiminə aid olan o möhtaçlıq və fəqirliyi Allahın vasitəsi ilə doyuzdurur. İnsan burada artıq ruhu qani olur. Əlbəttə bu nəzəri bir məsələ də deyil. Yəni insan təkcə bilməklə də alınmır. Bunun üçün çalışmaq lazımdır. Yəni insan əqlini anlatmaq yox, ruhunu buna anlatmaq lazımdır. Yəni insan amma əlbəttə ki, əvvəl zehniyyətdən keçir məsələ. Ki insan zehniyyətində əvvəl bunu həll eləməlidir. Əqli, nəzəri, məntiqi yollarla özünə və təhtəl şuuruna bunu hopuzdurmalıdır. Ondan sonra isə buna əməl etməklə növbəti mərhələ ruha ötürmə mərhələsi olur ki, ən çətin mərhələdir təbii ki. İnsan ruhən bunu anlayandan sonra artıq və bu sahədə, bu istiqamətdə fəaliyyət göstərəndən sonra, çalışandan sonra, səyidəndən sonra artıq insanda bu yaranmağa başlayır. Ondan sonra insan üçün həyatda heç kəs o qədər də, yəni heç kəsin tərifinin belə deyə ac gözü olmur. Heç kəsin tərifinə möhtac olmur, heç kəsin əhsəninə möhtac olmur. Ona görə də bu insan belə deyək, aram insan olur. Məsələn, biz imamlardan, məsələn, xüsusən Həzrət Əlidən elə hədislər eşidirik özü barəsində ki, insan əgər bu mətləbləri bilməsə, şəkkə düşə bilər. Deyə bilər ki, elə bil Həzrət Əli özünü çox təriflədi, elə bil Həzrət Əli insanlara özünü göstərirdi, nəuzu billah. Amma insan Allahı görəndən sonra onun özündən danışması, uğrundan danışması artıq danışmalıdır deyə danışır. Vəzifə xarakterli olaraq danışır və yaxud da hər hansısa bir mövzuya uyğun olaraq danışır. Yəni, həmin insan üçün danışmaqla danışmamanın heç bir fərqi yoxdur. Yəni, o daxilən başa düşür ki, mənim içimdən özümü göstərmək gəlmir. Çünki mənə kiminsə özümü göstərmək nəticəsində ki, ondan dəyər umacaqdım, ondan bir əhsən, ondan alqış, ondan tərif, gözləntim yoxdur. Mən bunu yəqinlə başa düşürəm. Ona görə danışmaqla danışmamağımın fərqi yoxdur. Əvvəldə dedim bir də bu məsələyə qayıdım ki, dərəcələri vardır. Bəzi insanlar ya məsələn riyakarlıq etməsinlər deyə və yaxud da bu dərslərdən sonra məsələn ixlasa əməl etsinlər deyə artıq zahirdə olan riyakarlığı yığışdıracaqlar. Özlərini yəni göstərmək niyyətində heç bir işlərini filanlarını yəni özünü göstərmək niyyəti ilə etməməyə çalışacaqlar. Riyakarlıq, özünü göstərmək kimi belə deyə zahiri formada olan şeylərdən çəkinməyə çalışacaqlar. Amma görəcəklər ki, zahirən bunu mübarizə ilə edirəm. Yəni, məndə bir daxildə bir təpki vardı, sürükləmə vardı onu necəsə. Dərinliklərinə varanda görəcək ki, Allahdan istəyir ki, o bir gün açılsın. Bilinsin ki, bunu mən elədim, bu qədər elədim. Bundan da artığına mənim potensialım vardı. Bu elmi məsələni belə elədim, bu mənəvi məsələni belə elədim. Və s. və ilaxır. Dərslərdə tələbə dostlarla bəzi o hadisələrdən də danışırıq. Burada istəmirəm vaxtınızı tutum. Yəni, bunları da eləməyə artıq zahirən saxlasa da, amma daxildə bir sürüklənmə hiss edir. Həmin o fitrətin, həmin o ruhiyyənin, həmin o yaşam instiktinin sürükləməsidir və bir mənada da təbiidir. Amma
özünü, istiqaməti, riya istiqamətin, özünü göstərmə istiqamətin Allaha tərəf yönətmiş bir insan və Allahdan olan o dəyərləri anlayan bir insan üçün artıq Allahdan başqaları mühüm olmur. Heç kəsin əhsənində gözü qalmır. Heç kəsin belə deyək, tərifi onun üçün fərqi yoxdur. Məsələn, İslam alimlərindən eləsi var, mən birinin eşitmişəm, o and içib deyirdi ki, Allaha and olsun ki, bütün dünyanın insanları məni tərifləsə, zərrə qədər məndə heç bir hiss oyanmaz. Və Allaha and olsun ki, bütün dünyanın insanları məni təhqir və tənqid eləsə, mənim yenə də ruhiyyəmdə heç bir dəyişiklik baş verməz. Yəni, nə o belə deyək, təriflərdən sevinç, qurur hissi duymaram, nə də tənqid və təhqirlərdən narahatçılıq hissi keçirmərəm. Niyə bu insan Allahdan nə lazımdırsa alır? Ona görə aləmlərin Allahı biz əvvəlki dərslərdə də demişdik. Əgər gəlib deyirsə, La ilahe illa ənə, məndən başqa ilah yoxdur. İlah yəni dəyər verən, həqiqi dəyər verən, həqiqi mühüm olan. Əgər məndən başqa dəyər yoxdur sözünü deyirsə, demir ki, yəni mən Allahınızam deyə. Sözün həqiqi mənasında bəndəsinə bunu anlatmaq istəyir. Sözün həqiqi mənasında anlatmaq istəyir ki, ey bəndəm, sən mənə diqqət eləsən. Mən sənə öz dəyər, mən sənə dəyər, sənin dəyərli olduğunu desəm. Səni artıq sən qani olacaqsan, artıq sənin ruhun qani olacaq. Sənin başqa heç kəsdə gözün qalmayacaq. Heç kəsin möhtac olmayacaqsa, heç kəs sənin umurunda olmayacaq. Ona görə də din bizə gəlir, deyir ki, Allah mütalı ilah bilmək lazımdır. Və bu məsələləri ona görə mən deyirəm ki, yəni bunlar psixoloji tərəflərdir. Riyanın psixoloji tərəfləridir, eyni zamanda antoloji tərəfləridir. İnsanın yaradılışına uyğun bir məsələlərdir ki, insan bundan agah olmalıdır. Təbii ki, insan birdən-birə də heç nə düzəlmir, o mübarizələr aparmalıdır. Tədricən, yavaş-yavaş onun keyfiyyətini artırmalıdır. Yəni, mübarizə nəticəsində Allaha yönəlmənin keyfiyyətini artırmalıdır. Özünə təlqin etməklə, bax, bu məsələləri nə üçün gündəmə gətiririk? Məsələn, mən əvvəl hədis və Quran ayələrinin üzərində tamam qurmuram. İstəyirəm ki, hədis və Quran ayələri həmin bu psixoloji və əqli məsələləri dəstəkləyən bir belə deyək, amil olsun. Yəni, insan qani olsun. Yəni, Allah biz həqiqətin başa düşmədən, hədis bizə deyir ki, özünü göstərmə, hədis bizə deyir ki, riya etmə kimi desək, biz həqiqətin başa düşmədiyimizə görə yenə də riyaya meyilli olacaq. Çünki onu, o içərdən gələn bir istəkdir, bir təhrikdir, onun qarşısını zorundan almaq olmur ki. Onu yönləndirmək lazımdır, onu başa salmaq lazımdır, başa düşmək lazımdır, təhdəl şuuru qani etmək lazımdır, güclü argumentlərlə, dəlillərlə, subutlarla, elmi cəhətlə onu anlatmaq lazımdır ki, onu yönləndirə bilsin insan. Cahilyana olmaz. Bunu biz övlad tərbiyəsində də tətbiq eləyirik. Yəni, övlada onu etmə, bunu etmə, ancaq onu etmə, bunu etmə kimi qısa, konkret əmirlər övladın tərbiyəsində bilirik ki, mənfi təsirlər eləyir və heç övlad bir qorxudan ola bilər etməsin. Amma qorxu təhlükəsi aradan gedən kimi mütləq həmin o etmə deyilənlər hamısını edəcək, etdiyilənlərdən isə əksinə çəkinəcək. Ona görə də biz bilirik ki, valideynlər, ən yaxşı metod budur ki, valideynlər övladlarına niyə etməz olmaz, niyə edilməlidinin fəlsəfəsini başa salmalıdırlar, mahiyyətini başa salmalıdırlar, uşağın zihniyyətin bir yerə qədər qani etməlidirlər. Eyni zamanda da əllərindən də tutub kömək eləyib onların tərbiyəsində o mərhələləri özü bir aqil olana qədər, özü-özün anlayana qədər də o mərhələlərdə onlara kömək eləməlidirlər. Din də eyni ilə bu məsələni bizə anlatmağa çalışır. Əziz tələbələr, riya barəsində bu qədər. İnşallah gələn dərsimizdə Quran ayəsi və hədislərlə və digər mövzularla riya bəhsimizi davam edəcəyik. Sağ olun.